Gedib o da gecə də girib, mənim 2 hektar taxıl zəmimi şumlayıb, səhəri pambıq əkib. Mənim də xəbərim yox. Mən labatkamı götürdüm, getdim ki, dəm vaxtıdır. Bu taxıla su vurmuş, 20 gündən sonra arpa zəmləri biçiləcək. Sabirabad rayonu Şəhriyar kənd sakini Fərəcov Rəfail 6 il əvvəl kənd bələdiyyəsi tərəfindən ona satılmış 7 hektar torpağın bir qisminin də başqa bir adama satıldığını deyir. Kənd sakini şikayəti ilə bağlı yerli hakimiyyət orqanlarına icra başçısı Siqarəddin Cabbarova dəfələrlə müraciət etmək istəsə də onu dinləmək istəməyiblər. Mən Fərəcov Rəfail Valioğlu, Sabirabad rayonunun Şəhriyar kənd sakini. Bugünkü gündə mənim şikayətim ondan ötürü bağlıdır. Mən cənab prezident İlham Əliyev cənablarından kömək istəyirəm. Mənə bələdiyyə fondundan ayrılan 7 hektar torpaq sahəsi, onun 3 hektarı qırmızı kitaba düşmüş yolğun ağacıdır. 4 hektar isə əkinə yararlıdır. Onu mənə 6 ildir verirlər, mən vergisin ödəyirəm vaxtı-vaxtında bu çeklərim, bu sənəd. Ora kolxozluq vaxtı bizim kənd sahəsində fermasının ayrılmışdı mal yataqı üçün. Çökək yerləri idi, şoranqat yeri idi. Mən ora 6 il bundan qabaq traktor kənd təsərrüfatından istədim Yaqub Heydardan verdi. Bir ay orada mən zülüm çəkmişəm, kanal çəkdirmişəm, kolleytor çəkdirmişəm. Mal peyni kətlərdən düşüb kamazlarla daşıyıb o yerə mən vermişəm. Bugünkü gündə o yerin bu illəri mən onun bəhrəsini görəcəkdim. 4 hektar arpa zəmisi əkmişdim. Bugünkü gündə bələdiyyə götürüb bu yeri mənə də satır, götürüb başqasına da satır. Gedib o da gecə də girib mənim 2 hektar taxıl zəmimi şumlayıb, səhəri pambıq əkib. Mənim də xəbərim yox. Mən labatkamı götürdüm, getdim ki, dəm vaxtıdır. Bu taxıla su vurmuş, 20 gündən sonra arpa zəmləri biçiləcək. Getdim gördüm təcrübəli olsun mənim yerimi şumlayırlar. Gəldim bələdiyyə orqanının üstə. Dedi ki, onun da sənədi var. Dedim ben mənə də verilib bu 7 hektar sənəd. Ona da verilib. Bu nədir? Getdim icra məmurlarının yanına. İcra başçısı kömək eləyər bizə. Roz icra başçının yanına qoymurlar girməyə. Elə gedirsən ora deyirlər icra başçısı yoxdur burada, qəbula düşmək olmur. İcraya da yazırsan məktub yollayır ki, get bələdiyyədən tələb edir. Bələdiyyə də ki, gəlirsən, mümkündür. Özü satıb bu torpaqları. Yəni, biz nə tər eləyək, nə qarək, bu torpağı da verib Şahbazov Ənvər oğlu avtandıra. Bu özü heç əsgəri gedib xidmət eləmir. Bugünkü gündə zavodda işləyir, Azər Pambıq zavodunda Nizami kətdə işləyir. Bu gecə bu zavod müdürü nə tər bu traktoru verir buna, cəmaata deyir ki, zəmlərin şumla, özdə bələdiyyə fondundan ayrılmış torpaq, bu əskəri gedmir, buna nə tər verilir bu yer? Mən özüm 1998-ci ildə hərbdə olmuşam. 2 il qulluq eləmişəm. Özdə Füzuli zonasında, Hadrutla üzvə qulluq eləmişəm. Mən vətənə xidmət eləmiyəm, bugünkü gündə o xidmət eləmiyib. Deyirsən ki, yaxşı bu sənəti sənə veriblər, sən niyə taxıl zəmsini şumlayırsan? Bu çörəkdir, deyir, get dərdi, kimə deyirsən, deyirəm.